Dəyərli həmvətənlər, əziz Azərbaycan xalqı. Mən bugün dövlət təhlükəsizlik xidmətindən danışacağam. O dövlət təhlükəsizlik xidməti ki, son zamanlar məmur ovu ilə gündəmə gəlmişdi. Daha doğrusu, bu icra başçıları ovu, nə bilim, korrupsiya faktları, zırt pırt. Amma əslində isə sizin bilmədiyiniz bəzi şeylər var. O nədən ibarətdir? Əslində, bugün Azərbaycanda elə korrupsiyanın, rüşvətxorluğun başında duran elə dövlət təhlükəsizlik xidməti imiş. Bəli. Korrupsiyaya qarşı mübarizə idarəsində vəzifədə olarkən Əli Nağıyev özünə və ailəsinə məxsus Çexiyədə, Türkiyədə və digər ölkələrdə mən bunu yadınızdadırsa bir ay öncə mən video paylaşmışdım. Oğlunun Avropadakı şirkətlərini mən açıb sizə göstərmişdim. Bu, həm də bundan əlavə Əli Nağıyev həmin bu dediyim əvvəlki vəzifədə korrupsiyaya qarşı mübarizə idarəsində olarkən İlham Əliyev və ailəsinə məxsus çirkli pulların Avropaya daşınmasında xüsusi fəallıq göstərir və məhz bu fəallığına görə İlham Əliyev onu Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri vəzifəsinə təyin edibdir və general-leytenant bir həftə sonra general-leytenant rütbəsi verib. Yəni, bu oğurluq ölkədən çirkli pulları oğramaq işinə görə ona vəzifə verib gətirib DTX-yə. İndi yalandan bugün xalqın gözünə soxmağa çalışırlar ki, DTX əməlli başdı, ölkədə korrupsiya, rüşvətxorluğa qarşı mübarizə aparır, belə-elə, aldanmayın, ay millət. Bunlar hamısı gözdən pərdə açmaq üçün bir şeydir. Mən indi sizə bugün Əli Nağıyevin Azərbaycandakı bəzi mənə gələn məlumatlara görə bəzi şirkətlərini mən sizə açıb deyəcəm. Belə ki, getdik. Azinka Holding MMC, Cümeyrah Bilcə, Beach Hotel, Atletlər kəndinin sahibi olan şirkət Pronto MMC tikinti şirkəti, Eiffel MMC tikinti şirkəti, A Group tikinti Construction, Baku Medical Plaza, Referans Klinik Laboratoriya Mərkəzi və Poliklinik, Connectivity-də daxil olduğu Connect MMC-nin 4 hektarlıq ərazi Dərnəgüldə yerləşir. İnci Şallıq Sarayı, Ağ Saray, Nazlı Saray, Ədalət Restoranı, Körpü Ticarət Mərkəzi, Diglas Lotus Ticarət Mərkəzi, Life Center Ticarət Mərkəzi, Nizami rayon polis idarəsinin qarşısındakı küçənin sonundakı bütün mağazalar və bundan başqa dostlar, onu qeyd edim ki, Əli Nağıyevin bacısı və qardaşları, eləcə də ailə üzvləri hər ay dövlətdən 3000 AZN müavinət alırlar. Görəsən, bu müavinət nəyə görədir? Vətəndaşlarımız bugün 190 manat tapa bilmədi. Yəni, deməkdə məqsədim odur ki, hansı ki o dövlətin, o təriflədiyiniz dövlət o DTX-ı, bugün elə korrupsiyanın, rüşvətin idarə edən bir qurumdur ora. Bəli. Çünki ölkənin başında İlham Əliyev mehriban kimi varsa, onlar da onun icraçısıdır. Bəyənin paylaşım dostlar.